Blinken Ukrayna sərhəd mühafizəsinə baş çəkib. Rusiyanın pilotsuz təyyarələri Odessa vilayətini hədəf alıb. Alimlər çirkli sudan hidrogen əldə edir. İndi isə daha ətraflı. ABŞ dövlət katibi Antony Blinken elan olunmamış 2 günlük səfərinin son günündə cümə axşamı Kiyevin kənarındakı Ukrayna sərhəd mühafizə məntəqəsinə baş çəkib. Səfər çərçivəsində minə davamlı və puskudan qorunan 4 avtomobilin təqdimatı olub. Həmin avtomobillər yaxın aylarda ABŞ-ın Ukraynaya təhvil verməyə hazırlaşdığı 190 ədəd avtomobilə daxildir. Blinken həmçinin Ukraynanın ixrac üçün qardal yetişdirdiyi fermada Rusiyanın partlamamış hərbi sursatlarını zərərləşdirən komanda ilə görüşüb. Blinken Ukrayna ərazisinin 3-də 1-də minə və ya partlamamış hərbi sursatların olmasını düşünmək belə çətindir deyib. Sizin işiniz Ukraynalıların həyatına və bütün dünyadakı insanların həyatına dərin təsir göstərir deyə Blinken Ukraynanın qlobal ərzaq təminatında əhəmiyyətini qeyd edib. Blinken çərşənbə günü ABŞ-ın Ukraynaya 1 milyard dollarlıq yeni yardım paketini açıqlayıb. Paketə əlavə hava hücumundan müdafiə avadanlığı, artilleriya sursatları, tank əleyhinə silahlar, eləcə də Abrams tankları üçün tükənmiş uran mərmiləri və digər avadanlıqlar da olmaqla 75 milyon dollarlıq təhlükəsizlik yardımı daxildir. Amerika vətəndaşları və qanunvericilər arasında ABŞ-ın bu səviyyədəki yardımına dəstəyin davam etdirilməsindən rahat olub olmayanlar barədə soruşduqda Blinken nikbin cavab verib. Mən burada sonuncu dəfə təxminən bir il əvvəl olmuşam və o vaxtdan mənim burada sonuncu dəfə olduğum bir il ərzində Ukrayna Rusiyanın 2022-ci ilin fevralından bəri ələ keçirdiyi ərazilərin 50%-dən çoxunu geri alıb. Hazır ki, əks hücumda biz son bir neçə ildə olduğundan daha real irəliləyiş görürük, deyə o bildirib. Ukrayna ordusunun cümə axşamı bildirdiyinə görə, hava hücumundan müdafiə vasitələri keçən gecə Rusiyanın Sumi və Odessa vilayətlərinə hücumda istifadə etdiyi 33 pilotsuz təyyarədən 25-ini məhv edib. Odessa vilayətinin qubernatoru Oleg Kiper deyib ki, Rusiya son 5 gün ərzində 4-cü dəfə İzmail bölgəsinə hücum edib və bir nəfər yaralanıb. Kiper bildirib ki, hücum nəticəsində liman infrastrukturunun obyektləri və inzibati bina zərər görüb. Rusiya Müdafiə Nazirliyi Ukraynanın 2 pilotsuz uçuş aparatını Rostov vilayəti üzərində, digərlərini Bryansk və Moskva yaxınlığında məhv etdiyini bildirib. Moskva meri Sergey Sobyanin Telegram kanalında bildirib ki, vurulan pilotsuz uçuş aparatlarının parçaları Ramenski rayonunda düşsə də heç bir dağıntı və insan tələfatı olmayıb. NATO-nun baş katibi Jens Stoltenberg cümə axşamı Avropa parlamentində deyib ki, Ukrayna qüvvələri öz əks hücumlarında tədricən irəliyə gedir və Rusiya müdafiəsini qırır. O, əks hücumun uğurlu olmadığını deyən tənqidçilərə qarşı çıxaraq müharibənin xarakterinin gözlənilməz olduğunu bildirib. Zərəri olan həm yaxşı, həm də pis gündə Ukraynanın yanında olmamızdır deyib. İsrailin baş naziri Benyamin Netanyahu Tel-Əvivdəki küçə nümayişlərinin zorakılığa çevrilməsindən sonra deportasiya daxil olmaqla ciddi addımlar atacağını qeyd edib. Ətraflı növbəti reportajımızda. Keçən həftə sonu Tel-Əviv küçələrində Eritreya hökumətinin yüzlərlə tərəfdarı və əleyhdarlarının İsrail polisinə daş atdığı və bizneslərin şüşələrini sındırdığı zaman şiddətli toqquşmalar baş verib. Hüquq mühafizə orqanlarının əməkdaşları da daxil olmaqla onlarla insan yaralanıb, polisin açdığı atəş nəticəsində azı 3 etirazçı xəsarət alıb. Həmin gün İsraildə son illər sığınacaq axtaran Afrikalılarla miqrantlar arasında ən şiddətli küçə qarşı durmalarından biri kimi qeyd edilib. Şənbə günü toqquşmalar hazır ki, Eritreya liderinin hakimiyyətə gəlməsinin 30-cu il dönümündə baş verib. Hökumət əleyhinə nümayişçilər ölkənin 1952-ci il bayrağından ilhamlanaraq hakim diktaturaya müxalifətin simvolu olan mavi köynəklər geyinib. İsrailin baş naziri Benyamin Netanyahu sığınacaq istəyənlər və miqrantların məsələsini müzakirə etmək üçün bazar günü xüsusi komitə toplayıb. Dünən baş verənlər qırmızı xətti kesti. Bu ixtişaşdır, qan töküldü.
Bu bizim qəbul edə bilməyəcəyimiz vəhşilikdir. İxtişaşlarda iştirak edənlərin dərhal ölkədən çıxarılmasına daxil edilməklə biz sərt addımlar atılmasına çalışırıq. Rejimi dəstəklədiyini bəyan edənlərlə nəyə görə problemimiz olduğunu anlamaq mənim üçün çətindir. Onlar əlbəttə ki, qaçqın statusu almaqda iddia edə bilməzlər. Netanyahu qeyd edib ki, İsrailin Ali Məhkəməsi daha əvvəl miqrantların ölkədən çıxarılmasını nəzərdə tutan bəzi qanunvericilik tələblərini ləğv edib. İsraildə Eritreyadakı diktaturadan azad bir həyat istəyənlər üçün zorakılıq yeni vətən hesab etdikləri ölkədə qeyri-müəyyənliyi artırır. Bu hadisə bizi sarsıtdı. Biz xəcalət və əziyyət çəkirik. Bu həm ağrılıdır, həm də bizim qorxu və özümüzü güvənsiz hiss etdirir. Biz ölkəmizdəki təqiblərdən qaçmışıq və bizi susturmaq üçün diktator rejimi bizi təqib etməyə də davam edir. İsraildə 30 mindən çox Afrikalı sığınacaq axtaranların əksəriyyətini Eritreyalılar təşkil edir. Şənbə günü şiddətli toqquşmalar İsraildə 2023-cü ilin əvvəlində ölkənin məhkəmə sistemini zəiflədən islahatlardan sonra keçirilən kütləvi etirazların 35-ci həftəsində baş verib. Netanyahu'nun sərt sağçı mühafizəkar koalisiyası Ali Məhkəməni onun hökuməti üzərində nəzarətdən məhrum edib. İsraillilər bunun diktaturaya doğru bir addım olduğunu deyir. Bəziləri isə bunu çevriliş adlandırır. Qanunvericilərin tərəfdarları məhkəmə tədbirlərinin hakimiyyət qollarında güc balansını bərpa etdiyini deyir. Tənqidçilər isə bildirirlər ki, bu tədbirlər nəzarət və tarazlığı aradan qaldırır. Dünyaya baxış proqramını izləyirsiniz. Oregon Ştat Universitetinin tədqiqatçıları çirklənmiş sudan hidrogen əldə edir və eyni zamanda suyu təmizləyən bir proses hazırlayıb. Ətraflı son reportajımızda. Yaşıl hidrogen avtomobillərimizi gücləndirməkdən tutmuş, evlərimiz və iş yerlərimiz üçün elektrik enerjisi istehsalına qədər müxtəlif sənaye sahələrində alternativ enerji mənbəyi kimi getdikcə daha çox istifadə olunan təmiz yanacaqdır. Hidrogenin əksəriyyəti təbii qazdan istifadə olunaraq çoxlu karbon qazı buraxan kimyəvi prosesdən əldə edilir. Bunun əksinə olaraq yaşıl hidrogen karbon qazı buraxmadan külək və günəş enerjisi kimi bərpa olunan enerji mənbələrindən istifadə etməklə istehsal oluna bilər. İndi Oregon Universitetinin tədqiqatçıları adətən fermalarda rast gəlinən herbisidlərlə çirklənmiş sudan hidrogen əldə etmək və eyni zamanda suyu təmizləmək üçün sistem işləyib hazırlayıblar. Su həyat üçün vacibdir, lakin çirklənmiş suyun istehlakı sağlamlığımıza ciddi təsir göstərə bilər. Məsələn, fermerlər bu texnologiyadan istifadə edə bilərlər. Onlar suyu təmizləməklə yanaşı, eyni zamanda təsərrüfatlarını gücləndirmək üçün hidrogendən də istifadə edə bilərlər. Təsərrüfat avadanlığı kimi. Birləşmiş Ştatlar enerji sektorumuzu 2050-ci ildən gec olmayaraq xalis sıfır emisiyaya doğru cəsarətli addımlar atır. Təmiz hidrogen Biden administrasiyasının daha təmiz enerji gələcəyinə yönəlmiş səylərinin mərkəzidir. Getdikcə daha çox ölkə hidrogeni alternativ yanacaq mənbəyi kimi araşdırır. Əsas səbəblərdən biri ölkələrin iqlim məqsədlərinə çatmaq üçün hidrogen kimi karbonsuz bir molekula ehtiyac duyacaqlarını qəbul etməsidir. Hidrogen həqiqətən bir çox sahədə tətbiqi üçün universallığa malikdir. Gələcək üçün alternativ yanacaq mənbəyi kimi dövlət və özəl sektorda innovativ hidrogen təşəbbüsləri də məhz bundan ibarətdir. Bugün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Amerikan səsinin proqramlarını amerikanınsesi.org veb saytımızdan izləməyə unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Amerikanın səsini Telegram kanalında da izləməyə unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsi efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.